Bir de rahmetlik ağam oğlanın yadigarı bu qarımın çalanda mənə elə bir ilham geldi. İlham geldi. Doğrudan bu qarımın çok kadimi yani 60-70 yıl. 80 yıl ömrü olan. 100'den çok. 100'den çok. Seyyid Demirov'un. Bəli. Buyur, buyur, buyur. Bəli, buyur. Bu səkli qarmon olur. Bəli. Niye bu qarmonu səkli? Bu karpuşni, Rus konstruktoru karpuşni qarmonudur bu. Deməli, qarmon Əhəd Əliyevin olub, Lənkəranlı. Həm saz çalarmış, həm qarmon. Əhəd Əliyevin ən sevimli tələbələrindən biri Tevfik Dəmirov. Bəli. O öz həmin qarmonu Tevfik Dəmirova hədiyyə verir. 1964 ildə bizim əmimiz Ağam olan Xalubov indi ruh dünyasındadır. Bəli. Yola düşdü mürvət kişi ilə, Talvar əmi. Bəli. Getdilər. Onda Tevfik Dəmirov Mirzəğa Əliyev küçəsində idi. Beş mərtəbə deyilən yerdə Hüzuriyə gəldin yanında aşağı düşür saraya doğru. Ben sənin atanı gördüm. Gelip evlerini taktılar. Getdiler evvel şey taktılar. Sakin. Nurşalov kişi neydi? Ben toyumda buradaydı. Əsli İranlı. Onu da taktılar çünkü Mürvət'in kaynıydı. Getdiler Tevfik Dəmirovun evine. Nəsibullah. Nəsibullah. 100 yaşıyordun. Beni bak. Demeli bu qarmoni onda əmi 2500 manata oldum. Dedi ki, ben bunu sana hediye veririm. Sonra bu qarmon bir neçə dəfə təmirə gedirdi. Ben de əmimle getirdim. Dedim ki, onlara tövsiyə edirəm. Bu qarmonun 100'dən altı yaşı var. Mir Əhməd xanın tapşırığı ilə Lənkəranın xan bağında, xan evinin yanında bağ var idi. Böyüklər bilirlər de, böyük ağaclar var. Orada da ləmb düzeltmişler. Keyif çıxıb, bu əhəd çıxıb orada oturarmış, çalarmış. Bu səkki səkdidir, səkki səkdidir. Sonra bunu təmir ilə bilmədilər. Valentin var idi, Valentin. Yahudi. Bu əliyə dedi ki, sən icazə ver, mən bunun iki səsini azaldım. İndi bu altı səkdidir. İndi qarmı çalırlar, onlar dört səkdidir. Buna mikrofon da lazım değil. Bana göre kahvenin nemde olmasın, her zaman açın çalın. Koy, o hem sınava çıkmasın, hem de nesilden nesilden yadgar kalsın. Emri toydu da, ellilik toydu. Evet, çok sağ olun.